Bakının tarixi məkanlarından birində sizinlə tanışlıq aparacaq. Bu indiki Murtuza Muxtarov küçəsidir. Bir zamanlar Persiski küçə kimi məşhur olan bir küçədə yerləşən tarixi məkanlarla bağlı sizin hamınızı sirdaşa dəvət edirəm. 1929-cu ildən etibarən 26 Bakı komissarlarının adı əbədiləşdirilərkən Paluxinin adını daşıyırdı. 90-cı illərin əvvəllərində bu küçə Murtuza Muxtarov küçəsi adlandırılmağa başladı. Bu binada məşhur inqilabçı Bünyad Sərdarov yaşayıb. Çıx yaşıl gözə, bax gəl bizə, gözün yoldadır, xoş məyaldadır. Tez gəl ey gülüm, gözəl sevdilim, həyatımda var sevdalı bir yar. Murtuza Muxtarov sarayı Persiski 6 ünvana təsadüf edir. Əzəmətli saraydır. Bu saray böyük faciələrlə, fəlakətlərlə məşhur olub. Uzaq sahillərdə bədii filmi. Yadınıza gəlirsə, filmin epizodlarından biri məhz Səadət Sarayında lentə alınıb. Buyurun. Biz hara gedirik? Komens qambarlarına. Persiski küçəsindəki ən məşhur mülklərdən, ən gözə gəlimli, ən gözəl mülklərdən biri də 13 ünvanda yerləşən, bir zamanlar Rothschildlərə məxsus olan bu əzəmətli binadır. 1899-cu ildə mühəndis memar Skurevich tərəfindən layihələndirilən bina həqiqətən çox gözəl inşa edilib. Persiski küçəsində çox qəribə mülklər var. Bu mülklər hələ də öz sirlərini saxlamaqda davam edirlər. Onlardan biri Murtuza Muxtarov 35 ünvanında olan bax bu 2 mərtəbəli mülkdür. Nə dəqiq tikilmə tarixi, nə kimə məxsus olması məlum deyil. Amma onun üzərində çox qəribə bir kitabə var. İsmi Əzəm yazılıb. Nədir bu? Allah Taalanın gizlin adlarından biri. Bu evin dualı, şəfqətli, ruzlu, bərəkətli olması üçün və Allahın nəzərinin üstündə olması üçün olan dualardan ehtimal olunur. Üzərində müəyyən simvolikalar da var. Bu simvolikalar da kitabənin üzərində ismi Əzəm duasının yazılmasından xəbər verir. Mənə elə gəlir ki, çox qeyri-adi bir simvolikadır. Özü bir o qədər də dəbdəbəli deyil. Çox sadə bu küçələrdə, müsəlman məhəllələrdə olan adi iki mərtəbəli mülklərdən biridir. Fəqət mülkü tikdirən insanın nə qədər Allah adamı və dinə bağlılığından xəbər verən xüsusiyyətlərini özündə ehtiva edir. Düşünürəm ki, yeni evlər tikəndə, binalar tikəndə hökmən bax belə amillərə diqqət yetirmək lazımdır. Persiski küçəsi. Qəribə küçədir. Qeyd etdiyim kimi bu küçə 1850-ci ildən etibarən təşəkkül tapmağa başlayıb və Bakının o küçələrindəndir ki, mərkəzdən kənara tərəf deyil, kənardan, Şamaxinkadan şəhərin mərkəzinə doğru inşa edilib və təşəkkül tapıb. Bu küçədə 3 hamam və 2 məscid olub vaxtı ilə. Nəyə görə olub? Söyləyirəm. Arxada gördüyünüz o məscid Qasım bəy məscidi adlanır. Bakının köhnə məscidlərindəndir. Təəssüflər olsun ki, hal-hazırki dövrdə təyinatı üzrə fəaliyyət göstərmir. Bu məscidin çox qəribə tarixi olub və biz Kaminski küçəsi haqqında veriliş hazırlayarkən indiki Bəşir Səfəroğlu küçəsini nəzərdə tuturam. Çünki məscidin giriş qapısı həmin küçəyə təsadüf edir. Bu məscid haqqında içəridən, daxildən də sizə ətraflı məlumat verməyə çalışacaq. Qeyd etdiyim kimi, məscid Qasım bəy məscidi adlanır. Sovet dövründə o ambar və digər məqsədlər üçün istifadə olunub, amma hal-hazırki dövrdə burada müəyyən
idarələr yerləşir. Yolumuz isə Pirsiski küçəsi ilə irəliyədir, çünki bu istiqamətdə daha bir neçə maraqlı mülklər və tikililər var. Pirsiski küçəsindəki tarixi məkanlardan biri də Qasım bəy hamamıdır. Məscidlə hamam yanaşı olmalıdır və Qasım bəy məscidinin yanında Qasım bəy hamamının olması təsadüfi deyil. Hamam 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində inşa edilib. Ehtimal ki, məsciddə olduğu kimi tarixi abidə, tarixi bir yer olmaq etibarilə dövlət tərəfindən qorunur. Bu küçədə qeyd etdiyim kimi daha bir hamam var. Bu hamam irəlidədir. Hacı Sultan Əli məscidi ilə düz üzbəüzdə Axund hamamı var. Həmin tarixi məkanlarla da irəlidə tanış olacaq. Hər bir daşın öz yaddaşı, hər sirrin bir sirdaşı. Bildiyiniz kimi Dövlət Dram Teatrının arxa tərəfi Pirsiski küçəsinə düşür. Burada olan saysız hesabsız mülklərə çox tanınmış insanlar yaşayıblar. Məlik Dadaşov, görkəmli aktyorumuz da öz ailəsi ilə məhz bu küçədə olan binalarda yaşayıblar. Onların əsl soyadları Xan Butayev idi və Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Xan sözünü soyadda daşımaq çox təhlükəlidir. Ona görə də Xələfov familiyasını götürürlər. Bilirsiniz ki, Hüseyn Ərəblinskinin əsl soyadı Xələfov idi. Onlar qohum olduqlarından Məlik Dadaşovun atası Yusif Xələfov bu soyaddan istifadə etməyə başlayır. Daha sonraki dövrlərdə yenə də familiyanı dəyişmək məcburiyyətində qalırlar və Məlik müəllim Dadaşov soyadını götürür. Ailə qeyd etdiyim kimi, bax bu yerdə yaşlılar və sonradan bu yeri də tərk edirlər. Amma bu onların ata-baba mülkləri deyildi, yox. Süleyman Rəhimov küçəsində məşhur mülklərdən biri Xanbutayevlərə, Yusif Xanbutayevə, sonradan Yusif Xələfova məxsus idi və Sovet hakimiyyəti qurulduqdan sonra bu məşhur soyad öz ata-baba mülklərini tərk etmək məcburiyyətində qalır. Gədalara de ki, Kərbəlayı Şuru hökumətini tanımır. Səncə, kimdir onun əsli düşməni? Hansı sənət ürəyindən də ora da ged. Amma bir şeyi unutma. Sənət seçmək asandır, sənətkar olmaq çətin. İnsan nə üçünsə yaşayır, insan bilməlidir. Həyatda nə eləməlidir, nə qoymalıdır. Gələcək nəsilə nə verməlidir. Əgər insan bunun üçün yaşamırsa, xalqı üçün yaşamırsa, mədəniyyəti üçün yaşamırsa, nəsə qoyub getmirsə, bu insanın yaşamağa haqqı yoxdur. Pirsiski o nadir küçələrdəndir ki, burada çox sayda məşhur insanlar yaşayıblar. Bir qədər kənarda olan mülklərdən birində Azərbaycanın ilk bəstəkarlarından biri Məlik Dadaşovun qohumu Hökümə xanım Nəcəfova da məhz bu mülklərdən birində yaşayıb. Pirsiski küçəsi ilə bağlı xatirələrimiz çoxdur. İrəlidə bizi bu küçədə 1888-ci ildə inşa olunmuş və əfsuslar olsun ki, yaxın zamanlarda tarixə qovuşacaq bir bina da gözləyir. Hamama keçməzdən öncə hamamın yerini də sizə aşkar etmək istərdim. O Pirsiski küçəsi 83 ünvanda yerləşirdi. Amma bir neçə döngənin kəsişməsində inşa edilib. Bayaq haqqında söhbət açdığım, Məlik Dadaşov haqqında danışdığım yer Bratski periuluq, yəni qardaşlar döngəsi. Bir qədər kənarda olan döngə, şah döngəsi, bəy döngəsi isə ümumiyyətlə tarixə qovuşub. Gördüyünüz bu hamam isə 1888-ci ildə inşa edilib. Hacı Fərəcullah hamamı. Hamamı belə adlandırırdılar. Ən gözəl tarixi məkanlardan biridir və təmizlik, saflıq,
gigiyena, paklıq bir yerdir bütün hamamlar. Hamamlar Azərbaycan mədəniyyətinin ayrılmaz hissəsidir və çox vacib hissələrindən biridir. Hamam təkcə insanların kimi pak olduğu bir yer deyil. Hamam həm də qonaqlara hörmət və ehtiram olunan bir yer olub. Bütün sövdələşmələr hamamda baş verərdi. Çünki hamam təkcə insanların canının rahat olduğu yer deyildi. Yalnız canı rahat olan insan iş haqqında rahatçasına düşünə bilər və belə yerlərdən biri də bu hamam idi. 90-cı illərin əvvəllərində hamam dövlət tərəfindən qorunan bu tarixi məkan Yux teatrına təhkim edildi və Azərbaycanda ilk dəfə tamaşaçılarla birbaşa təması olan teatr burada yaradıldı. Çox qəribə ab-havası var idi. Biz artıq həm bu teatrın, bu binasının haqqında keçmiş zamanda danışmaq məcburiyyətindəyik. Heç bir şey əbədi deyil və bəzən bu və digər səbəblər ucbatından binaların da ömrünün sonu gəlib çatır. Amma onlar xatirələrdə yaşayır. Hacı Fərəcullah hamamı. Son dövrlərdə Yux teatrı kimi fəaliyyət göstərən bir məbəd yavaş-yavaş tarixə qovuşur. Pirsitski küçəsi 78 ünvanında yerləşən və böyük ehtimalla yaxın zamanlarda tarixə qovuşacaq mülk diqqətimizi cəlb etdi. Üstündə hicri tarixlə 1327, qəmeri tarixlə 1910-cu illər həkk olunub daşla. Bu küçədə belə mülklər çoxdur və ümumiyyətlə Sovetski adlandırdığımız yerdə belə mülklərə tez-tez rast gəlmək mümkündür. Onların bir qismi tarixi əhəmiyyət kəsb edənlər saxlanılacaq, bir qismi qəza vəziyyətində olanlar və daha az əhəmiyyəti olanlar isə tarixə qovuşacaq. Hər zaman belə olub. Bakı bütün əsrlərdə, bütün dövrlərdə tikilib, yeni binalar salınıb və şəhərin görkəmi dəyişib. Odur ki, bütün bunlar labüd proseslərdir. Sadəcə hər dəfə belə bir proseslər insanlarda ürək ağrısı doğurur. Çünki bu binalarla bağlı çox maraqlı tarixçələr var. Tarixçələrdən birində o da bildirilir ki, Pirsitski küçəsindəki mülklərdən birində Məlik Ağamalov adında bir nəfər yaşayırdı. Rəssam Bədurə Əfqanlının atası idi. Məlik Ağamalov Azərbaycan tarixinə həm də onunla öz adını yazıb ki, 1899-cu ildə o ilk dəfə ziniyyət əşyalarından ibarət bir sərgi təşkil edir. Bakı milyonçularının əksəriyyəti artıq Məlik Ağamalovun təşkil etdiyi sərgidə ziniyyət əşyaları və antik əşyaları kolleksiya etməyə qərar verirlər və Məlik Ağamalovun yanına gələn, ən çox gələn insanlardan və ona ən çox müraciət edən insanlardan biri də Aşurbəyovlar olurlar. Yeri gəlmişkən, əziz sirdaşlarım, bax burada Pirsitski küçəsinə çıxan məhəllələrdən biri Şah məhəlləsi, Şah döngəsi adlanır. Və Aşurbəyovlara məxsus mülk də var idi. Biz bir neçə dəfə o mülkü sizə göstərmişik verişlərimiz ərzində. Bu mülk indi ancaq bizim yaddaşımızda, xronikamızda qalıb. Sirdaş. Şah döngəsi. Bura dram teatrından yuxarıdakı məhəllədir və Bakı əhli buranı məhz elə bu adla tanıyır. Şah döngəsində Aşurbəylilərə məxsus bir mülk var, iki mərtəbəli bir mülk, tarixi bir binadır. Əli bəy və Bala bəy qardaşları çox mehriban idilər və əgər Bala bəyin evladları vardısa, Əli bəy Aşurbəylinin evladları yox idi. Qardaşın balalarını öz balaları kimi ədsiz dərəcədə çox istəyirdi. Nəriman Nərimanov dünyasını dəyişdikdən sonra Əli bəy qardaşına teleqram vurur. Evladları üçün darıxdığını və bir də Bakıda hər şeyin qaydasında olduğunu söyləyir. Bala bəy Bakıya qayıtmağa qərar verir. Gəlirlər və Bakıda Şah döngəsində bax bu iki mərtəbəli Aşurbəyovlardan birinə məxsus olan mülkdə məskunlaşırlar. Amma 37-ci il gəlir. Bala bəy Aşurbəyov həbs olunur və əsəbləri dözməyən Bala bəy Stalin haqqında nə bilirsə ürəyində olanların hamısını söyləyir və bu da ona ölüm ittihamı gətirir. O güllələnir.
Məlik Ağmalovun fəaliyyəti ilə bağlı daha maraqlı məlumatlar əldə etmişik. Belə ki, 1900-cü ildə o, zərgərlərinin hazırladığı zinət əşyalarından ibarət bir sərgi Parisdə təşkil edir. Bütün fransız əhli və Paris bu zinət əşyalarının gözəlliyindən, dəbdəbəsindən heyran qalır. Mətəl qaldıqlarını gizlətmirlər. O dərəcədə məşhurlaşır ki, Məlik Ağmalov hər il mütəmadi olaraq Bakıda müxtəlif yerlərdə belə sərgilər keçirir və Bakı milyonçularını bu işə cəlb edir. Məhz həmin o dövrdən etibarən Bakı milyonçuları zinət əşyalarına daha çox maraq göstərməyə başlayırlar. Məlik Ağmalov da Pirsitski küçəsində yerləşən, sonrakı dövrlərdə tarixə qovuşan mülklərdən birində yaşayıb. Bu küçədən keçərkən biz bu tarixi şəxsiyyətimizi də xatırlamağı özümüzə bir borc bildik. Sirdaş. Pirsitski küçəsi 105 ünvana gəlib çatmışıq. Mən sizə verilişimizin lap əvvəlində söyləmişdim ki, Pirsitski küçəsi Şamaxinka tərəfdən təşəkkül taparaq şəhərin mərkəzinə doğru gəlib və o zamanlar binaların nömrələnməsi məhz Şamaxinka tərəfdən başlayırdı. Bax, bu bina haqqında, yəni 105 nömrəli bina haqqında aldığımız məlumat isə bu binanın bir zamanlar Pirsitski 7 ünvanına təsadüf etməsini xatırlayırıq. Belə bir informasiya əldə etmişdik. Məşhur bir mülkdür. Salamovlara məxsus olan bu mülk 1902-ci ildə inşa edilib və bu haqda binanın həyət darvazasının üstündə olan daş kitabədə yaddaş kimi bu informasiya saxlanmaqdadır. Daha bir informasiya var, bu giriş qapısının, blokdan giriş qapısının üzərində olan tarixdir. 1846 dəmir bir lövhəciyin içərisində olan bu tarix binaların sığortası ilə məşğul olan Salamandra şirkətinin təsis olunduğu zamana təsadüf edir. Salamov mülkü. Bu mülkün birinci mərtəbəsində Rəhim bəy Vəkilov yaşayırdı. Çox vətənpərvər bir insan idi. Azərbaycan Demokratik Cumhuriyyətinin zamanında həm də parlamentin üzvü olmuşdu. Azərbaycana Sovet hakimiyyəti qurulduqdan sonra həbs olunur və sürgünə göndərilir. 1934-cü ildə sürgündən sonra o artıq Azərbaycana qayıtmır. Gürcüstana qayıdır, bir müddət Tiflis şəhərində yaşayır və sonra qohumlarına Bakıya məktub göndərərək müraciət edir və bildirir ki, artıq onun yaşaması üçün və fəaliyyət göstərməsi üçün heç bir şərait yoxdur və bundan sonra həyatını yaşamağı lüzumsuz hesab edir, özünə qəsd edir və 1934-cü ildə dünyasını dəyişir. Əfsuslar, amma belə insanlar Azərbaycan tarixində öz adlarını yazmış və məşhur Vəkilovlar nəslinin bir nümayəndəsidir. Biz sirdaş olaraq, əziz sirdaşlarım, sizə Vəkilovlar şəcərəsi haqqında da məlumat hazırlayacaq. Hələlik bu məlumatların toplanması gedir. Onlar Azərbaycan tarixinin müxtəlif səhifələrində və müxtəlif istiqamətlərində çox böyük işlər görmüş, böyük bir şəcərə və böyük bir nəsildirlər. Hələlik onlardan yalnız biri haqqında biz burada Pirsitski küçəsi 105 ünvanda olan mülkün qarşısında sizə məlumat verdik. Köhnə müsəlman məhəllələrində belə qapılara tez-tez rast gəlmək olar. Demək olar ki, hər bir şey nəzərdə tutulub. Rəngindən tutmuş üzərində taxtalarla işləmələr və bir də poçt, qəzet və məktubları atmaq üçün nəzərdə tutulmuş xüsusi hissə. Çox koloritli və bu qapının ən azı 100-ə yaxın yaşı var. Pirsitski küçəsi 117 ünvanda yerləşən bu 3 mərtəbəli mülkə diqqət yetirin. Necə gözəl, necə əzəmətli bir mülkdür. Burada Azərbaycanın çox məşhur şəxsiyyəti yaşayıb. Səadət Sarayı, Murtuza Muxtarovun sarayını danışarkən padraçı şirkətinə başçılıq etmiş İmran Qasımovun adını çəkdik. Bu
üç qardaşlardan ibarət olan təşkilata başçılıq edən qardaşlar idi. Qardaşlar Naxçıvandan Bakıya köçəndən sonra Bakıda özləri üçün üç mərtəbəli bir mülk inşa etdirmişdilər. Bu mülk Persiski küçəsinin lap əvvəlinə təsadüf edirdi. Budur həmin o üç mərtəbəli mülk. Diqqət yetirin necə gözəl inşa edilib. İkinci mərtəbədəki eyvan isə xüsusi olaraq vurğulanmalı və xüsusi olaraq qeyd olunmalıdır. Üzərindəki işləmələr, naxışlar, hər bir şey çox kiçik detallarına qədər nəzərdə tutulub. Bilirsiniz ki, yayda Bakıda küləklər əsir və bura şimaldan əsən küləklərin qarşısını almaq üçün və yayda sərinlik yaratmaq üçün təbii ki, pəncərədən istifadə olunardı. Diqqət yetirin, pəncərələrin düz altında pəncərələri açıq havada saxlamaq üçün xüsusi cəftələr də nəzərdə tutulmuşdur və həmin o zamandan etibarən bu cəftələr indiyə qədər yerində qalmaqdadır. Əsaslar olsun ki, binanın üstündə və heç bir yerdə binanın tikilmə ili haqqında məlumat əldə etmədik. Böyük ehtimalla bu 1890-cı ildən sonra inşa olunmuş mülklərdəndir. Qeyd etdiyim kimi, üç qardaş hərəsi bir mərtəbədə yaşamaq etibarilə bu mülkdə ilk olaraq yaşayıblar. Onların padrat təşkilatları Bakının bir çox böyük mülklərinin tikilməsində yaxından iştirak edib. Nəvəsi İmran Qasımov Azərbaycanın görkəmli yazıçılarından biri Həsən Seyidbəyli ilə bərabər onun ssenarisi əsasında təkcə Uzaq Sahillərdə filmini demək bəlkə kifayət edər və yaxud da İmran Qasımov Yazıçılar İttifaqının sədri olduğu dövrdə də Azərbaycan ədəbiyyatı üçün çox böyük işlər görüblər. Bax, həmin o İmran Qasımovun babasına məxsus olan bu mülk də Persiski küçəsində yerləşir. Deməli, vurduğum bıçaqdan ölməmsiniz. Bu dəfə ölümdən qurtarmayacaqsınız. İndi mənim əlimdəsiniz. Yox, siz mənim əlimdəsiniz, Karanti. Siz məni bir dəfə faşistlərə satıb əvəzində çoxlu pul almışsınız. Çox məzəli işdir. Qarşınızdakinin Mikhail olduğunu danmağa məcbursunuz. Deyərəm ki, başqa bir qorxunç partizansız, fərqi nə? Onsuz da asılacaqsınız. Mikhail olduğumu bildirib bu adla ölərəm. Nə olsun, axırı ki ölümdür. Yox, fərqi çoxdur. Əvvəla mən öz yadla, yox öz adımla ölərəm. Buradan çox xoş təəssüratla ayrılırıq, amma bir şeyi xüsusi olaraq vurğulamaq istərdim. Bu, hal-hazırki dövrdə bu binada yaşayan insanlara daha çox şamil olunacaq. Çünki giriş qapısının üzərində gördüyünüz bir zamanlar üçbucaq şəklində bir ornament də olub, amma onu əfsuslar olsun ki, söküblər. Mən söyləmirəm ki, bunu insanlar ediblər, bunu sakinlər ediblər, amma sakinlər belə ornamentlərə qarşı diqqətli olmalarını xahiş etmək istərdik. Bu bizim bir tariximizdir, bizim bir mədəniyyətimizdir, arxitektura tarixidir, Bakının bir tarixidir və Bakının tarixinin bir epizodunu hökmən, bax beləcə, qorumaq və ona doğma münasibət bəsləmək hər bir vətəndaşın borcudur. Və bir də bu binada daha bir tarixi fakt var. Bir o qədər də keçmiş zamanların faktı olmasa da çox xoş təsir bağışlayacaq bir amillə sizi yaxından tanış etmək istəyirəm. Sizə söyləmək istədiyim tarix fakt bir də bundan ibarətdir ki, bu məşhur mülkdə bir zamanlar Azərbaycanın görkəmli zərb alətləri ustası Çingiz Mehdiyev yaşayırdı və bu barədə tarixi fakt kimi Çingiz Mehdiyev kiçici lövhəsi də var. O zamanlar təxminən 80-ci illərin sonlarına qədərdir. Binaların, mənzillərin üstündə yaşayan, burada yaşayan insanların, sakinlərinin adı və mənzilin nömrəsi, içəri blokların içərisində də mənzil istismar sahələri tərəfindən binada yaşayan insanların adları və mənzillərin nömrələri də yerləşdirilərdi. Bu da bizim tariximizin bir səhifəsidir. Nəhayət gəlib çatırıq Murtuza Muxtarov küçəsi 120 ünvana. Burada diqqətimizi cəlb edən bir mərtəbəli tikili bir mülkdür. Üstündə 1898 rəqəmi var. 19-cu əsrin sonlarında inşa edilmiş bu mülk də hələ ki həyatını yaşamaqda davam edir. Yolumuz irəliyədir. Hacı Soltanəli məscidi və onunla düz üzbəüzdə
inşa edilmiş Axund hamamı ilə də sizi ötəri də olsa tanış edəcəyik. Sirdaş. 1859-cu ildə Şamaxıda dəhşətli bir zəlzələ baş verdi və bundan sonra bir sıra Şamaxılılar öz yaşayış yerlərini dəyişmək məcburiyyətində qaldılar. Onların bir qismi Bakıya köçmüşdü və Bakıya köçən Şamaxılılar arasında Persinski küçəsində məskunlaşanlar da olub. Bax, bu iki mərtəbəli mülkün yuxarısında hicri tarixi ilə 1314, qərb tarixi ilə 1898-ci il rəqəmləri həkk olunub. Şamaxılı manufaktura taciri Ağa Cəfər Əhmədova məxsus olan bu iki mərtəbəli mülkün sahibinin nəvələri çox məşhur insanlardı. İlham Namik Kemal Əhmədov və Cəfər Əhmədov. Onların uşaqlıqları da bu mülkdə keçib. Bu yerdə bir qayda olaraq daha çox Şamaxılılar yaşadığından Persis küçəsində Şamaxılılar məhəlləsi kimi də məşhur olub. Ali, ayın 3-i, 5-ci mikrorayon Şadlıq evi, 6-sı köyünü intürüz, yuxarı zat. Bu xalta məni laf dilxar elədi ya. Deməli, 7-si Mesinin kiçik toy meclisi, 9-unda da bizi ona da göy kitabı. Ay can, ay can. Şatlılarla görüşürüz, çok sağ ol. Vessalam. Sıbay Yavuz'un göre, can sağ ol. Sağ ol, salamat. Gel. Yaşı, siyahını çaş baş saldığın için. Sağ olun, sağ olun, çok sağ olun. Çok herkesin sağ olun. Toyda göreyim. Ben hemşim meclislerde yadındadır bunun toyda. Bəli, bəli. Siyahını çaş baş saldığın için seni 5 manat cərimə edirəm. Cənik, axı biz uşaqlıq dostuyuz. Uşaqlıq dostuyuz. Bir de belə eləsən, zattım. Xuda hafizsin, xuda hafizsin. Zattım işcən, Sen bir gecənin içində uğurlattırsan. Uşaqlıq dostu, uşaqlıq dostu. Aladır. Doğrudan yaxşı yadıma saldın. Biz sənə uşaqlığın dostuyuz. Beşliyim mənə. Neçəyəcəm? Uşaqlığı yadıma salacaq. Sən uşaqlığından mənə 45 manat borcluydun. İndi qaldı... Yox, 50 manat borcluydun. İndi qaldı 45 manat borcun. Okey. Persis küçəsindəki Şamaxılılar məhəlləsində məskunlaşan insanlardan biri də Azərbaycanın görkəmli yazıçısı Maqsud İbrahim Bəyovdur. Onlar da bu məhəllələrdə yaşamışlar. Maqsud İbrahim Bəyovun ssenarisi əsasında bizim Cəbiş müəllim bədii filmlərinin bir qismi də, epizodların bir qismi də məhz Persiski, o zamanlar Paluxin küçəsi adlanan məhəllələrdə lentə alıb. Gəlin, bəzi epizodları xatırlayaq. Şükür, gətirdin? Hala. Bu işinə mağarından başqa bir şey vermədir, ha? Bunu da gücdən almışam. Başlamışdılar ki, qoy özü gəlib öz payını aparsın. Deyirəm, azarı da inanmırlar. Cəbiş müəllim olmasaydı, heç bunu da verməyəcəkdilər. Bizim Cəbiş də şey arayırmış. Bunu görsən, ha? Məhəlləmizdə yaşamağı bacaran biri budur. Sənə mənə gün burada bul çiyirik. Amma cəfədə əsgərlər qara çırır sırtqan güclə tapırlar. Yox, elə deyil. Cəfədə əsgərlərə hər şey verirlər. Şirin süt, domuz əti, üstəlik şokolad, hamısını ora göndərirlər. Sən haradan bilirsin? Atam deyir, o hər şey bilir. Sən atan ha, nə bilir o? Dezertir adamdır. Nə dedin? Bir dedi, kimin atası dezertirdi? Yaxşı, xarızlanma. Nə dedim ki, əlbəttə adamı yandırır da, amma neyəsən, dezertirdi də. Sən özüm fikirləş, mənim atam haradadır, cəbhədə, Məmmədin atası, o da cəbhədə. Zavrun, əlin, hamısını istəfədir. Bizdə də sənə aparmadır, hələ əzim bilirsən də. Anadan gəlmək sağ. Amma sənə atın. Maşallah, pəhlivan kimidir. Sənə bir əli hop edib qaldırın. Özün də məndən ki, əksdiysən. Amma boyda mətib keçmirsən. Yox, mənim atam dezertir deyil. Persitski küçəsi 135. Bir zamanlar, bax bu həyətdə Azərbaycanın görkəmli
aktyoru Həsən Məmmədov tələbə olarkən kirayədə yaşayıb. Həsən müəllim Azərbaycanın görkəmli sənətkarlarından biridir. Özünə məxsus rolları, obrazları var. Çəkildiyi bütün filmlərdə onun özünün xüsusiyyətləri qabarıq vurğulanır. Gözəl sənətkarlarımızdandır və kino sənətkarlarımız haqqında veriliş hazırlayarkən biz hökmən Həsən Məmmədov haqqında bir buraxılış hazırlayacaq. Sözümün canı budur ki, silahı qoyun yerə. Cəmaatı buraxın, qoy yığışsınlar evlərinə, eşiklərinə. Bədbəxtlik baş verməsin. Sənə də zəmanət verirəm. Hökumət sənə toxunmayacaq. Mənə ki, inanırsan. Abbasqulu bəy, məni sahib gəlmişsən, çox sağ ol. Əziz qonağımsan. Qapım hər vaxt sənin üzünə açıqdır. Boynumda haqqım var. Amma bəy, gəl sən bu işə baş qoşma. Məni bura çəkib gətirən öz vicdanındır Kərbəlayı. İstəmirəm, nahaq qan tökülsün. 1904-cü ildə tikintisinə başlanan və 1910-cu ildə tikintisi yekunlaşan Hacı Soltanəli məscidi. Bakının məscidləri haqqında biz buraxılış hazırlayarkən bu məscid onun daxili içərisi bütün hər bir şey haqqında isə tam ətraflı məlumat vermişdir. Budur həmin məscid. Hacı Soltanəli məscidi Bakının məşhur məscidlərindən biri olub, bu kiçiyə həm tarixi bir məkan kimi yer verən, həm də mənəvi bir rahatlıq verən tarixi abidələrimizdən biridir. Və salam, Persiski küçəsi haqqında söhbətimizi məhz bu yerdə yekunlaşdırmaq istərdim. Son olaraq bu küçədə olan tarixi məkanlardan birini, Axund hamamını sizə təqdim etmək istəyirəm. Və xatırlatmaq istəyirəm ki, Bakının hamamları haqqında veriliş hazırlayarkən biz bu hamamdan sizə kiçicik görüntülər təqdim etmişdik. Son olaraq bildirmək istəyirəm ki, Evlənmək istəyirəm bədii filminin müəyyən hamam epizodları məhz Persiski küçəsində yerləşən Axund hamamında lentə alınıb. Biri gələr, biri gedər hamamda. Canımızın kiri gedər hamamda. Canımızın kiri gedər hamamda. Soyunmuşam, yox üstümdə xəncərim. Qumarlanım, bir balaca dincəlim. Və verilişə başlayarkən mən sizə söyləmişdim ki, bu küçə ta Şamaxinkadan Nikolayevski küçəyə qədər gəlib çatıb. Hal-hazır ki, dövrdə bu küçə uzanaraq gedir, təxminən Bakıxanov körpüsünə qədər. Əziz sirdaşlarım, Facebook səhifəmizi unutmayın və onu da unutmayın ki, biz daha çox inqilabdan əvvəlki Bakı haqqında verilişlər hazırlayırıq və arzu və istəklərinizi bizə yazarkən bunu lütfən nəzərə almanızı xahiş etmək istərdim. Bu yerdə sizinlə vidalaşıram və Persiski küçənin qalan, sizə göstərə bilmədiyimiz, bəlkə tarixi əhəmiyyətini bir qədər itirmiş mülklərini nəzərdən keçirməyə yollanıram. Növbəti həftə yenidən görüşmək ümidi ilə. Salamat qalın.